Əziz izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bu gün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bugünkü dəhşətli hadisə ilə bağlı son məlumat. Bu gün səhər saatlarında şəxsin qızına xəsarət yetirdikdən sonra intihar etməsi faktı ilə bağlı Araştırma aparırlar. Bu barədə reportaj Şəmkir rayon prokurorluğundan məlumat verilib. Bildirilib ki, iyunun 3-də Şəmkir rayon sakini 1976-cı il təvəllüdlü Rana Cəfərova'nın yaşadığı evdə xəsarət alması və 1941-ci il təvəllüdlü atası Sərdar Cəfərovun intihar etməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Ar Aparılmış araştırmalarla Sərdar Cəfərovun ailə münaqişəsi zəmininə yaşadığı evdə qızı Rana Cəfərovaya bıçaqlı xəsarət yetirdikdən sonra intihar etməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Şəmkir rayon prokurorluğunda araşdırma aparılır. Zərər çəkmiş Rəna Cəfərova'nın vəziyyəti qənaətbəxşdir. Daxili İşlər Nazirliyi Şəmkirdə kişinin qızını bıçaqlayandan sonra intihar etməsi ilə bağlı məlumat yayıb. Qurumun mətbuat xidmətinin Gəncə regional qrupunun baş inspektoru polis kapitanı Eşkin Qasımov reporta bildirib ki, Şəmkir rayon polis şöbəsinə rayon sakinə 1976-cı il təvəllüdlü Rəna Cəfərova'nın bıçaq xəsarəti alara xəstəxanaya müraciət etməsi və Sərdar Cəfərovun yaşadığı evdə özünə asaraq intihar etməsi barədə məlumat daxil olub. Dərhal rayon polis şöbəsinin və prokurorluğu dəməkdaşlar hadisə yerinə gələrək müvafiq araşdırmalar aparıb. İlkin araşdırmalar nəticəsində məlum olub. Sərdar Cəfərov ailənin ağışəsi zəmrində Qızıl Cəfərovaya bıçaqlı xəsarət yetirdikdən sonra intihar edib. Yaralının vəziyyəti normaldır. Faktla bağlı araşdırılma davam etdirir. Şamkirdə ata qızını bıçaqlayıb, sonra isə intihar edib. Reportun qərb bürosunun məlumatına görə hadisə şəhərin 5-ci küçə ərazisində qeyd olunub. 1941-ci il təvəllüdlü Sərdar Cəfərov qızı Rəna Cəfərova bıçaqlayıb. Daha sonra isə intihar edib, yaralı xəstəxanaya aparılıb.